1992-ci il 8 may. Yaşından, statusundan asılı olmayaraq bugün neçə illər idi ki, hər kəsin yaddaşına Şuşanın işğal tarixi kimi yazılırdı. Amma ilk dəfədir ki, bu tarixi işğal günü kimi yox, sadəcə tarix kimi xatırlayırıq. Həmin dövrlərdə erməni hərbi birləşmələri keçmiş Sovet ordusunun 366-cı alayının hərbi qulluqçularının və 40 sirehli texnikasının köməyi ilə Şuşa şəhərinə hücuma keçdi. Uzun sürən artilleriya ateşindən sonra şəhər işğal olundu. Şuşa Azərbaycanın Dağlıq Qarabağda malik olduğu ən mühüm hərbi məntəqə idi. Strateji bir şəhər olmuşdur, çünki yüksək plato üzərində yerləşir, dəniz səviyyəsindən 1750 metr təxminən hündürlükdə və Şuşa şəhərinin hələ 1992-ci il Ermənistan təcavüzü başlayarkən Şuşa şəhərinin işğal olunması və beləliklə də bütün Qarabağ bölgəsinin ələ keçirilməsi Ermənistan təcavüzünün, Ermənistan ordusunun niyyəti idi. Və təəssüflər olsun ki, onlar məhz Şuşa şəhərinin 1992-ci ilin 8 may tarixində işğal etdikdən sonra artıq işğalın sürətlə digər ərazilərə yayılması təbii hal almışdı və ona görə də Şuşa şəhəri düşmən əlinə keçdikdən sonra digər şəhər və qəsəbələrimizin də sanki bir zəncirvari olaraq düşmən tərəfindən işğal olunmasına səbəb olmuşdu. Qaranlıq bir dövr xalqımızın tarixində həqiqətən də tarixdə ümumiyyətlə Ermənistan təcavüzü işğalı kimi, vandallığı kimi tarixdə qalacaq. Şuşanın işğalı nəticəsində şəhərdə 195 nəfər Azərbaycan vətəndaşı xüsusi amansızlıqla qətlə yetirildi. 165 nəfər yaralandı, 150-si əlil oldu. 552 nəfər körpə valideynlərini itirdi. 20 mindən çox Şuşa sakini doğma yurd yuvasını tərk edərək məcburi köçkün vəziyyətinə düşdü. 58 nəfər əsir və girov götürülənlərin taleyi bugünə qədər məlum deyil. Erməni vandalları Qarabağ xanlığının paytaxtı olan Şuşada Azərbaycanlıların tarixi izlərini silmək məqsədi ilə 600-ə yaxın memarlıq abidəsini dağıtdı. Nadir tarixi memarlıq tikililəri, yaşayış binaları, zəngin muzey və kitabxanalar, məzarlıqları belə talan edərək Qafqazın cənnəti adlandırılan Şuşanı xarabalığa çevirdilər. Üzeyir Hacıbəyov, Bülbül və Natavanın heykəllərini güllələdilər. Bütün bunlar Şuşanın yaşadığı ağırlı tarix idi. Yaşananlar da elə tarixdə qaldı. Qarabağın beşiyi olan Şuşa 28 ildən sonra Azərbaycana qayıtdı. 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsində Müzəffər Ali Baş komandanın siyasəti, rəşadətli Azərbaycan ordusunun gücü ilə Şuşa azad edildi. Mayın 8-i işğal tarixi, noyabrın 8-i azadlıq tarixi ilə əvəzləndi. Biz qələbə qazandıq. Ulu öndər Heydər Əliyevin qəbrini ziyaret etti. Onun ruhu karşısında baş eğdi. Yüreğimde dedim ki, hoşbəxt adamım ki, ata vəsiyyətini yerinə yetirdi. Şuşanı azad etdi. Qarabağın mirvarisi kimi xarakterizə olunan Şuşa Ermənistan üçün xüsusi əhəmiyyətə malik olduğundan düşmənin şəhəri əldən vermək istəməməsi təsadüfi deyildi. Elə ona görə də Şuşanın azad olunması asan başa gəlmədi. Qazanılan zəfər Şuşanın taleyində hərbi baxımdan həlledici rol oynadı. Çünki şəhərin xüsusi döyüş taktikası ilə azad edilməsi hərbi dərsliklərə salına biləcək uğurlu əməliyyat hesabı olunur. Şuşa düşmən ordularından təmizləndikdən sonra müharibənin taleyi də həll olundu. Və təsadüfi deyil ki, cəmi bir gün sonra artıq Ermənistan dövlət rəhbərliyi kapitulyasiya bəyanatını imzalamışdı. Şuşanın işğaldan azad edilməsinin həm tarixi, həm hərbi nöqteyi nəzərdən, həm siyasi nöqteyi nəzərdən çox mühüm əhəmiyyəti var. Ki, həqiqətən bizim Şuşa azad olunduqdan sonra, Qarabağ azad olunduqdan sonra mənəvi heysiyyatımız, mənəviyyatımız geri döndü, özümüzə qayıtdı. Xalq olaraq biz növbəti daha möhtəşəm bir mərhələyə qədəm qoyuruq. Artıq Qarabağın dirçəldilməsi, bərpa edilməsi, dünyanın ən gözəl məkanlarından birinə çevrilməsi istiqamətində işlər çox yüksək səviyyədə aparılır və əmin olmaq lazımdır ki, əmin ola bilərik ki, az bir müddət keçməz ki, biz artıq
həqiqətən də Qarabağımızın dünyanın ən gözəl məkanlarından birinə çevrildiyinin şahid olacaq. Bəli, artıq Şuşa dirçəlir. Şəhərə, onun tarixi mədəni irsinə və təbiətinə vurulan zərər hesablanır. Prezidentin sərəncamı ilə Şuşanın düşməndən azad edilməsinin mənəvi rəmzi olan Zəfər yolunun inşasına start verilib. Başlanğıcını Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürən 101 kilometrlik Zəfər yolu Qarabağın tacı olan Şuşa şəhərinə qədər uzanır və hazırda işlər davam edir. Azad edilən ərazilərdə prezidentin xüsusi nümayəndəlik institutunun formalaşması istiqamətində ilk təyinat da məhz Şuşa şəhərinə oldu. Bu, Qafqazın mədəniyyət mərkəzi hesab edilən şəhərin hərbi strateji önəmindən xəbər verir. Şuşasız bizim işimiz yarımçıq olar, deyən Ali Baş komandanın Şuşaya yolu da bax belə başladı. Qələbədən sonra prezidentin Şuşaya səfəri intensiv hal aldı. Səfər çərçivəsində erməni vandallığına məruz qalan abidələr bərpa edilməyə başladı. Güllə yerləri. Ali Baş komandan xalqımızın milli bayramı olan Novruzu da məhz Şuşada qarşıladı. Dövlət başçısı bu ilki bayram təbrikini Şuşada, Cıdır düzündə etməklə bizə təkcə məkanın fərqini deyil, həm də gücümüzü göstərdi. Azərbaycanın qələbəsinin mahiyyətini hiss etdirdi. Çünki tonqalın məhz Şuşada yandırılması tarixi ədalətin bərpa edilməsidir. Qalib ölkənin vətəndaşları kimi bu il işıqlarımızı Qarabağda yandırdıq. Bayram tonqalımızı Şuşada, Cıdır düzündə qaladıq. Biz Şuşaya bax belə qayıtdıq. Uzun illər düşmən əsarətində qalan Şuşadan Azərbaycanın irsini silmək mümkün olmadı. Alınmaz qala dağıntılara məruz qalsa da yenidən öz sahiblərinə qayıtdı. Prezident bu il Şuşada Xarı Bülbül Festivalı və Vaqif Poeziya günlərinin keçirilməsi ilə bağlı göstəriş verdi. Bir neçə gün bundan əvvəl isə Ali Baş komandan Şuşa şəhərini Azərbaycanın mədəniyyət paytaxtı elan etdi. Beləliklə Şuşa Azərbaycanın çox əsrlik zəngin mədəniyyətinin, memarlıq və şəhərsalma sənətinin parlaq incisi kimi beynəlxalq aləmdə təbliğ ediləcək.